Salam dostlar. Deməli bu gün dəhşət bir statistika təqdim olunub. Deməli 5 ay ərzində ölkədə təxminən 17500 nikah və təxminən 8800 boşanma halı qeyd olunub. Deməli elə çıxır ki, hər iki ailədən biri dağılır. Sadəcə olaraq bir fikirləşin, bu nə deməkdir? Deməli, ailə dəyərlər dağılır. Axı, nədir bunun səbəbi? Nədir? Amma xahiş edirəm, yazmayın da, yəni maddi problemdir, zənnimcə bu əsas səbəb deyil. O qədər ailələr tanıyıram ki, kasıbda dolanırlar, amma əl-ələ verib bir-birinə dəstək olub, uşaqlarını oxudururlar, uğurlu həyatda qururlar, şərt yəni maddiyyətdə deyil zənnimcə. Müxtəlif səbəblər var, müxtəlif. Bəziləri, məsəl üçün, elə var ki, indi oğlanlar varlı qızlar alırlar. Hələ bilirlər ki, yiyib içib kef edəcəklər. Amma sonra o varlı dövlətin başına qaxınca eləyəndə özünə gələ bilmir. Elləri də vardır bəzi qadınlar, bəzilər, yenə təkrar edirəm. Tək ərə gedim, tək uşağım olsun, əsas səbəb budur. Bəzilər, təbii ki. Bir çox səbəblər var, dostlar. Sizin fikrinizcə, hansı səbəblər daha bunlara gətirib çıxardır, bu boşanmaya gətirib çıxardır? Belə getsə, heç nə. İki ailədən biri dağılır. Da. Niyə lazımdır ailə qurmaq? Tək ki, ad olsun ki, gör ailə qurdum, evli oldum, evləndim. Dəhşət. Fikirlərinizi sizdən gözləyirəm.